Sentyabrın 17-ci -si, səhər 17:45 radələrində Rusiya sülhərəmli kontingentin müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı qeyri-qanuni Ermən silahlı dəstələri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə edilib. Müdafiə Nazirliyi məlumat verir ki, Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat tədbirlər görülüb. Bundan başqa bu gün saatda 15.10 addələrində qeyriqanuniyyət Ermən silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şüşəşəhər istiqamətində yerləşən mövqeləri bir neçə dəfə atıcı silahlardan ataşət olub. Bölmələrimiz tərəfindən də qeyd olunan istiqamətdə adaptasiya tədbirləri görülüb. Həmçinin sentyabrın 17-si saatda 13.55 addələrində Rusiya sülh məramlılarının yerləşdiyi Azərbaycan arasındakı qeyriqanuniyyət Ermən silahlı dəstələri Azərbaycan ordusunun Ağdam rayonunun istiqamətində yerləşən mövqeləri qarşısında mina basdırmağa cəhd göstəriblər. Müdafiə Nazirliyi bildirir ki, ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlərin nəticəsində aparılan işlər dərhal dayandırılıb.